uşaqlar arasında son zamanlar çox geniş yayılmış skarlatina xəstəliyi haqqında qısa bir məlumat vermək istəyirəm. Xəstəliyin adı İtalyan dilindən götürülmüşdür. Qızarmış, pörtlənmiş mənasını verir. Bu da həmin xəstəlik zamanı dəridə əmələ gəlmiş səpkilərə əsasən adlandırılmışdır. Ümumiyyətlə, bu xəstəlik 16-cı əsrə qədər qızılca xəstəliyi ilə səhv salınırdı və o xəstəliyə çox oxşadılırdı. Skarlatinanı yaradan səbəb A qrupuna aid betahematik streptokoklardır, bakterial infeksiyadır və xəstəlik zamanı əmələ gəlmiş şikayətlərin hamısı yaradan onun ifraz etdiyi eritrogen egzotoksindir. Bu xəstəlik ən çox 3-15 yaşlı uşaqlar arasında geniş yayılıb. 3 yaşa qədər uşaqların tutmama səbəbi, bu xəstəliyə yoluxmama səbəbi anadan keçən antikorlardır. 15 yaşından sonra isə artıq uşaqlarda ona qarşı immunitet yaranır və buna görə də biz 15 yaşından yuxarı uşaqlarda bu xəstəliyi çox az hallarda görürük. Xəstəlik ən çox hava damcı yolu ilə yayılır, bəzən kontakt vasitəsilə də yayıla bilər. İnkubasiyon dövr 5-12 günə qədər çəkə bilir. Ən çox bu uşaqları, valideynləri həkimə orada əmələ gələn səpkilərə görə gətirirlər. Qorxurlar və tez həkimə müraciət edirlər. İlk nə olur bu xəstələr? Şikayətlər nədir? Yüksək qızdırma 38-39, bəzən subfebril də ola bilir. Bədəndə əmələ gəlmiş səpkilər. Bu səpkilər ayaqlara qədər səpir. Makulopapulyar səpkilərdir, suluq deyil. Sanki insan əlini vurduqda tikan kimi insana batır və təzyiq etdikdə solub gedən səpkilərdir. Amma çox maraqlıdır. Burun dodaq üçbucağında olmur. Həmin nahiyə daha çox ağarmış formada olur və paltarın bədənlə təmas elədiyi nahiyələrdə çox yayılır, büküşlərdə çox olur. Qaşınma verə bilir. Səbəbi sadəcə o dediyim kimi egzotoksinin ifraz olunması ilə əlaqələndirilir. Onun bədənə verdiyi təsirlə əlaqələndirilir. Bu xəstəlik səpkiləri qızılca ilə səhv salındığı kimi bəzi hallarda da allergik səpki ilə səhv salına bilər. Amma biz doktorlar bunu differensial diaqnoz edirik. Məsələn, uşağı müayinə etdikdən sonra, əgər dediyim kimi, o səpkilərin formasına uyğun olaraq, angina varmı, yoxmu, qızdırması varmı, çiyələk dil varmı, yəni bu simptomları beynimizdə toplayaraq, düşünərək, onu differensial diaqnoz etmək üçün mütləq analizlərə müraciət edirik və bunun allergik deyil, sırf skarlatina olduğunu aşkara çıxardırıq. Təbii ki, çox qaşınma olarsa, çox narahatçılıq olarsa, antihistamin, yəni allergiya əleyhinə dərmanlar verilə bilər qaşınmanı azaltmaq üçün. Amma adətən antibiotik verildikdən ilk 3 gün ərzində qaşınma keçib gedir. Bu səpkilər 2 həftədən sonra çox maraqlı bir formaya keçir. Əllərdə, ayaqda soyulma baş verir. Barmaqların ucunda xəstənin dərisi soyulur. İlk günlərdə də ola bilir, amma adətən xəstəlikdən 2 həftə sonra rast gəlinir. Ona görə də biz valideynlərə başa salırıq ki, 2 həftə sonra sizin uşağınızın əl və ayaq barmaqlarında soyulma ola bilər. Narahat olmayın, sadəcə nəmləndirici kremlərdən istifadə edə bilərsiniz. Ondan başqa angina rast gəlinə bilər, bu lakunar, kataral formada ola bilir. Bədəndə səpkilər, anginaların olması, dilin çiyələk formada olması, o da xəstəliyə xas olan əsas əlamətlərdən biridir. Halsızlıq, qusmaların olması, qarında ağrı olması, boğazda ağrı olması bu xəstəliyə xas olan xüsusiyyətlərdir. Xəstəliyin erkən ağırlaşmaları olur. Belə ki, bu zaman orta qulaq iltihabıdır, limfadenitdir, limfa düyünlərinin şişməsidir, pnevmoniyadır, streptodermiya, yəni dəridə belə bu infeksiyanın yayılması ola bilər. Və gecikmiş deməli, ağırlaşmalar var. Bu ağırlaşmalar ən çox revmatik qızdırma, miokarditis, glomerulonefrit xəstəlikləridir. Ciddi xəstəliklərdir. Ona görə də skarlatina ilə zarafat etmək olmaz. Əgər anaların, valideynlərin bu xəstəliyə bir dəqiqə belə şübhəsi olarsa, mütləq surətdə həkimə göstərmək lazımdır. Adətən biz qızdırma olan zaman 3 gün gözləyək, 3 gün ərzində qızdırma düşməzsə, qan təhlilləri edərək biz xəstələyə antibiotik verib verməməmizi qərar alırıq. Amma burada gözləmək olmaz. Bu, bakterial infeksiya olduğu üçün mütləq müalicəsi antibiotik terapiya ilə aparılmalıdır. Dediyim o ağırlaşmalar, gecikmiş ağırlaşmalar, hansı ki onlar ciddi fəsadlara gətirib çıxara bilər, olmamağı üçün mütləq antibiotik verilməlidir.
Ümumiyyətlə, xəstənin diaqnozunu doktor müayinə edən kimi şübhələnir, bilir, onun xüsusi olaraq öz yaratdığı çiriyələk dildir, səpkilərin olmasıdır, anginal rast gəlinməsidir. Artıq doktor müəyyən qədər xəstəliyin skarlatinin olduğunu bilir, sadəcə bəzən dəqiqləşdirmək lazım olur, bəzən atipik geçə bilir. Qan ümumi analizi, C-reaktiv zülal və boğazdan stript A sürətli test götürülür, hansı ki bu cavablar 2-3 saat ərzində hazır olur və doktor o analizlərin nəticələrinə görə müalicəni təyin edir. Antibiotik terapiya mütləq verilməlidir. Adətən penisilin qrupuna aid olan birinci nəsil antibiotiklərdən istifadə olunur. İndi o bu antibiotiklər iynə şəklində mi, tablet və ya sirop şəklində verilməsi doktorun o xəstənin müayinə etməsindən, xəstəliyin gedişatından, uşağın yaşından, kilosundan, xəstəliyin qan təhlillərinin vəziyyətindən asılıdır. Onu doktor özü təyin edərək müəyyən edir. Çünki bəzən olur ki, qan dəyərlərində leykocit çox yüksək olar, C-reaktiv zülal yüksək olar, bu zaman sirop deyil, iynə vurulması məsləhətdir. Və yaxud da hər hansı bir ağırlaşmalar ola bilər və yaxud uşaq siropu içməkdən imtina edə bilər. Bu zaman artıq doktor müalicə metodunu seçəcəkdir. Çox təəssüf ki, buna qarşı heç bir peyvənd kəşf olunmamışdır, yoxdur. Uşaqlarımızı ancaq biz qapalı məkanlardan uzaq tutmalıyıq. Daha çox otağı havalandırmaq, evə daxil olan kimi əllərini yumaq, qapalı məkanlarda olan zaman təması azaltmaq, təmiz havada olmağı daha çox tərcih edirik. Məktəbdə olan zaman biz müəllimlərə də burdan səslənirik ki, mütləq otağın havasını dəyişin, bağçada otağın havasını dəyişin ki, o bakteriyalar havadamcı yoluyla uşaqlara yoluxmasın. Adətən bu xəstəliyin yoluxuculuğu ilk antibiotik qəbul etdikdən 24-48 saat sonra artıq sonlanır. Artıq uşaq yoluxucu olmur və digər xəstələrə, uşaqlara da keçə bilmir. Tövsiyəm düzgün qidalanmaq, düzgün havada olmaq, günəşlənmək və təbii ki, qapalı, sıx mühitlərdən qaçmaqdır. Əgər uşaq xəstəliyi ağır keçirdibsə, xəstənin glomerulonefrit və yaxud miokardit və yaxud digər böyrək və ürəklə əlaqədar ağırlaşmasına şübhəmiz varsa, hər hansı bir digər əlamətlər meydana çıxarsa, o zaman da əlavə müayinələr doktor tərəfindən müəyyən edilə bilər.